Sidabə xalanı da yazdım. Qızım, orada Telman əmin adında yaz. Yazıb eləmə olar, sən Allah, 5 nəfər gəlib 100 manat alırlar. Başa düşmədim. Əmim oğlu deyə mənim. Yaz dedim sənə. Sənə dedim ki, yazma onları. Yazacaq. Onda mən də əmim oğlu Rasimi yazacağam. Yaz qızım. Çift toylarda dava salam. Sənkilər lap aristokratdılar axı, heç biri içmir. Qızım, buna bax. Bəyənmirsən mənim qohumlarımı? Yo, bəyənmirəm. Bəyənmirsən ki, gözüm aydın. Sən daşıma, sən daşıma, mən başım ağrır. Vay yo, sən Deyirəm də mən işdən gəlirəm qızım. Bunun səsi bax mənim buramdadır. Tır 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 tır. Qulaq asmıram. Sən danışma. La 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 la. Buna bax, buna bax, qulağını tır. 80 yaşı var. 80 yaşı var, qulağını tırlı. 13 yaşı var. Of! Bir-birimizi dinləyəcəyimizə mənim cehiz məsələlərimi həll eləyin. Amma qurban, yayda o qədər sən yorğan döşəyə sırmışam. İndi bir iki dənə cehizim qalıb, onları da həll edərik də. Mən onları aparıb eləməyəcəm, özünüzdə saxlayın onları. Başa düşmədim. Onda nə aparacaqsan? Bakı Elektroniksdə dəli dolu təkliflər kampaniyası başlayır. Yalnız 8-11 may tarixlərində nağd alışda 60%-ədək endirim, endirimli məhsulları isə 24 aya bölmə imkanı var. Hətta kampaniya Bakı Elektroniks az saytında da keçərlidir. Deyirəm mənim ağıllı qızımdır. Amma yenə atasını qabağa saldı. Telmanın adını yazmayacaq toya. Onda mən də Rasimi qoymayacağam.